Yollar, yollar, yollar. Yollar haqqında çox sözlər deyilib, dəyərli şeirlər yazılıb. Yolların uzunu da var, qısası da. Elə keçdiyimiz yollar boyu bu mənzərələri seyr eləyəndə, özümdən ası olmayaraq göz oxşayan bu yerlər uğrunda əsl qəhrəmanlıq göstərərək, şəhidlik zirvəsinə ucalanların canlı surətlərini göz önündə canlandırırıq. Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi uğrunda gedən savaşlarda bu diyardan olan igidlərin sayı az deyil. Biz onlardan biri, vətənimizin bütövlüyü uğrunda şəhid olmuş milli qəhrəman Bəhruz Qəhrəmanoğlu Mansurovun qısa, lakin şərəfli ömür yoluna işıq salmaq məqsədi ilə Odlar diyarının qədim yaşayış məskənlərindən olan, dağlar qoynunda özünə əbədi yer alan Yardımlı rayonuna yollanırıq. ...1975-ci ilin mart ayında, mənim 3 yaşım olanda, elə bu kənddə, bu evdə Bəhruz dünyaya gəldi. Bəhruz məktəb illərinə qədər də elə çalışqanlığı ilə evdə, ailədə, mehriban, qardaşı ilə, bacısı ilə, hamı ilə mehriban olub. Gözümün qabağında böyüyüb, ən yaxın qonşu kimi, ən səmimi, mehriban qonşu kimi. Bu yurtdan, bu ocaqdan başladı onun qəhrəmanlığı. Qəhrəman müəllimin tərbiyəsi onu qəhrəman eləməyə vadar elədi. İlk gündən onun oxumağında, davranışında qəhrəman müəllimin nəzarəti oldu.
ən fəal şagirdlərdən biri idi. Ən yaxşı cəhəti o idi ki, ədəbi mübahisələrdə fəal iştirak idi. Hər şey haqqında öz fikri, öz müstəqil fikri vardı. Hamletin məşhur monologunu deyəndə, oğlum ya ölüm monologu. O bunu hələ oxuyanda söyləyirdi, ədəbi dərslərdə, müzakirələrdə söyləyirdi. İki qardaş həmişə bir-birinə mehribancasına davranardılar. Dərs oxuduğu müddətdə də ikilərdə çalışardılar. Onların bir kitab rəfləri vardı, bir tərəfində Bəhruzun həmişə cədvəli olardı, dərs cədvəli, bir tərəfin Bəhrəmin. Rəsim xətt dərsindən əl işləri hələ də qalır. Qardaşlıqdan başqa dost idi, yəni yaxın dost idi, yaxın bir-birimizlə bölüşərdi, bütün sirlərimizi bölüşərdi, fikirlərimizi bölüşərdi, dərsləri bir yerdə hazırlayardıq. Deyil, məsələn, sən bir səhv eləyəndə səni ata döyür, incidir və mən bunu görürəm, bu səhv eləmirəm sadəcə və gülürdüm, mən əlaq edirdim həmişə beləsinə, mən dedim, ay sənə, düz deyirsən də. Biz bir məktəbdə oxumuşuq. Düzdür, o... Mən onunla oxumurdum, məndən o iki sinif aşağı oxuyurdu. Amma demək olar ki, hər gün məktəbdə görüşürdü. Çox hazır cavab uşağı idi. Yəni, nə sual verirdinsə, onun cavabını o saat qaytarıb verirdi. Mən onun fizika müəllimi olmuşam. Çox çalışqan şagird idi. Həmişə yeniliyə cəhd edərdi. Hər gün nəsə öyrənməyə çalışardı. O 7-ci sinifdə oxuyanda xatirə dəftəri tutmuşdu. And olsun Allah, hələ onun öz canına. Elə bilirdin ki, o cümlələr, o sözlər, heç vaxt da 7-ci sinif şagirdinə aid olan sözlər belə haradasa institut, universitet tələbəsi tutub o xatirə dəftərin. Bir dəfə atam bizə pul verdi ki, kənddə toy var, orada iştirak eləyərsiniz, ikiniz bir yerdə gedərsiniz. Və bizə tapşırdı ki, saat 10-a qədər qayıdıb gəlin. Saat 6 olardı, biz çıxandı evdən, 10-da qayıtmalıydıq. Gəlməyi unutmuşduq artıq toyda. Və birdən mən qayıtdım, dedim, bəs ata bizə demişdi, axı, tez gələrsən. Dedi, ata yatıb, xəbər olmaz bizim yəqin gəlməyimizdən. Bizim də atamız çox ciddi bir adam idi. Gəldi, gördü, qapıları bağlayıb. Bu, həmin gördüyünüz bu binada. Həyətimizdə bir alma ağacı var idi. İkimiz də bükülüb ordunun almağın altında yatdıq. Səhər tezdən isə atanın üzünə görsənməmək üçün, gözünə görsənməmək üçün bir çıxıb getdik meşəyə. Və beləcə bir həftə biz tezdən meşəyə getdik, gəldi ki, ata bizi görməsin, danlamasın. Kelavar kəndindən doğulub. Boya-başa çatmış bir çox gənclər var ki, Azərbaycanın müstəqilliyi uğrunda həlak olub. Bəhruzun iki dayısı oğlu, eləcə bu kətdən çıxmış Məmmədov, Rahim və başqaları vətən uğrunda qəhrəmanlıqla şəhid olmuşlar. Bəhruzun arzusu gələcəkdə həkim olmaq idi. Bu istək onun daxili aləmində uşaqlıq illərindən özünə yer almışdı. Hələ həməşə deyərdi, kəndimizdə həkim yoxdur, oxuyub həkim olacaq. Elə bu istəklə də ata-anası onu Sumqayıt şəhərində yaşayan əmsinin yanına yola salmışdılar. Bəhruz orta məktəbi qutarandan sonra sənətlərin Meydun Usta vermişdi. O Meydun Usta girə bilmədi, konkursa düşdü o vaxt. Bizə gəldi, gördüm belə qaş qabağlıdır, qanı qaradır. Gördüm gözləri dolub, həqiqətən də belə ağlayır. Dedim, nə olubdu, dedi belə, kəsildi, mən mütləq məktəbə girməliyəm. ...1992-ci ilin fevralında mənfur qonşularımız tərəfindən Xocalı şəhərində misli görünməmiş qətliam törədildi.
Bu faciəvi hadisə onun daxili aləmində silinməz iz buraxmışdı. Üstəlik dayısı oğlanları, Adil və Nazimin Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən savaşlarda həlak olması Bəhruzun gələcəkdə hərbiçi olmaq istəyini daha da artırdı. Adil 92-ci ildə, Nazim 93-cü ildə şəhid olub. Onlar o bəhdə vətənə qarşı elə bir sevgi yaratmışlar, özündən asılı olmayaraqdır. Nə idi? Ona görə o vayəni seçdi. Bəhruz gəldi mənim yanıma, dedi ki, hökmə vayəni olacaq. Sənətlərini elə oldu, verdi və sərhəd qoşunlarına daxil oldu. Birinci kursdan başladı oxumağa. Birinci kursu oxudu, yaxşı da gələrdi həməşə tətillərdə. Altı bazar gələrdi. Qohum əhrabə sevən idi, yoxlayan idi. Bir yerdə qalan döyürdü, qaynağam idi. Onun haqqında danışmaq bir bibi kimi mən üçün çətindir. Mən onu tanıdığım dövrdə görmədim onu adla çağırında bir dəfə hədiyə. Həmişə bəli, xeyirlə cavab verərdi. 92-ci ildə bizim dostluğumuz başladı. Bizim bir dostumuz da vardı. Elgün bu parklarda boş vaxtlarımızda istirahət edirdik. Bəhruz çox baməzə, zarafatçıl bir oğlan idi. Ciddi idi, amma hazır cavab idi də, belə şən idi də. Deyib gülən idi. Zarafatçıl idi. Gəlib boynumu qucaqlayırdı. Ay xala, sən bütün hər şeysən. Biz sizi o qədər çox istəyirik ki. Bizə gəlirdi, evimiz avtovazala yaxındı. Ona görə birinci bizə dönüb, sonra əmisi burada qalırdı, Çingiz qardaşım. Onlara gəlirdi, çox mehriban uşaqdı. İstirahət günləri onları buraxırdılar, o həmişə gəlirdi bizdə uşaqlarla. Bir yerdə çıxırdıq da gəzirdi, eləyirdi. Qısa müddət ərzində kursant yoldaşları arasında, müdavimlər arasında seçildi, fərqləndi. Yadımdadır Bəhruzla son görüşüm. Bizim əmimiz var, onun oğlunun toyuydu. Rayona qədər Avqust ayında Bəhruzun avtobusundan bir yerdə o toya getmişik. Böyük oğlum Babəşin toy günü idi. Rəhmətli subay olduğu üçün onu soldiş kimi əyləşdirdi. Deyir ki, xidmətə çıxmışdıq, sərhəd nariyyadı xidmətinə çıxmışdıq. Qaydandan sonra çox yorğun idim. Deyir, uzanmışam, gördüm patologda elə bir
ilan hərəkət edir. Əvvəl elə bildim ki, yəqin yorğunam, yuxu görürəm. Silahımı təhvil verməmişdim, düz patologda ilanı güllələdim. Yəni bu, hər insanda olmur, anında qərar verməş. Belə bir deyim var, deyil, düşünəndən qəhrəman olmaz. Fevral ayının 26-sıdır, indi iki kimi yadımdadır. Bizə MBM-dən xəbər verdilər ki, atanız, valideyniniz gəlib də, gəlin onunla görüşməyə. Nəcə qoşuldu iki qardaş bir-birimizin, gedirik MBM-ə tərəf ki, atamız gəlib görüşməyə. Qayıtdım, dedim ki, Bəhruza, bəs mən kəmər taxmamışam. Sən kəmərini ver, mən taxım. Sənə osta heçsini demir, mənə 100% ilişəcək ata. Çıxartdı kəmərini verdi, mənə taxdım, gedirik. Getdi MBM-ə çatanda, çatan kimi dedi, sənin kəmərin anı. Bəhruz da qayıtdı ki, deyə uşaqlar karavala çıxırdı, ona vermişəm. Bəhruzu bir şillə vurdu ata orada. Mən onda elə pis oldum. Və bunun ən dəhşətlisi birisi nədir bu görüşün? Atanın sonuncu görüşü oldu Bəhruzun orada. Bəhruzun ürəyində özünə yer alan arzuları tükənməz idi. 20 yaşlı hərbi tələbə, cavan ikən avtomobil qəzasında həyatını itirmiş, İldırım əmsinin qızına könül vermişdi. Anasından nişan aparmağı xahiş eləmişdi. Birimiz deyirdi may ayı, birimiz martın 8-i, hərə bir özü gələndən sonra bunlar həmsə dəyişildi. Dedi, dayanız, mən sizə bir tarix deyim, martın 17-sində. Siz gələrsiniz, oraya nişan gətirərsiniz. Biz onun nişanını hazırlaşırdı. O nişan abu havası ilə yaşayırdıq, toy abu havası ilə yaşayırdıq. Atalarının da arzusu idi, bunların ikisinin nişanı neyini gündə eləsin. Martın 17-si 95-ci ildə Ulu Öndərimiz televizorda çıxış eləyəndə o dedi, bəsdirin, silahı qoyun yerə. Biz onda bildik, nəsə qarışıqlıq var. Azərbaycanın cəmsi bir neçə il öncə yenidən müstəqilliyinə qovuşması ilə onun nə xarici, nə də daxili düşmənləri barışa bilmirdilər. Buna görə onlar, milli ordumuzun əsas qüvvələrinin Qarabağ torpaqlarında düşmənlə üz-üzə dayanmasından istifadə edərək, daxildə qiyam qaldırmaq, yenicə müstəqilliyinə qovuşmuş ölkəmizi parçalamaq, bu yola da yaradılmış xaosdan istifadə edərək hakimiyyəti ələ almaq niyyətində idilər. Bu məqsədlə yaradılmış qiyamçılardan ibarət olan silahlı dəstələrdən biri Bakının 8-ci kilometr adlanan qəsəbəsi ərazisində peyda olmuşdu. Komandanlıq tərəfindən verilmiş əmrə əsasən bu dəstələrin qarşısı alınmalı idi. Gecə vaxtı idi, həyəcan siqnalı ilə qaldırdılar bizi. Çavuş idim, bölük növbətçisi idim. Mən də silahlandırdım hamını, çıxdım və gözüm Bəhruzu axtarmağa başladı. Çünki onlar başqa kursdaydılar. Onlar da qalxmışdı həyəcan komandasını. Maşına minəndə uzaqdan gördüm onu, yaxınlaşdım. Soruşdum, nə tərdi vəzir? Dedi, üç nə, hər şey qaydasında gülürdü yenə həmişəki kimi. Görüşdü onunla, bax, belə axırıncı dəfə mən onda, bax, ona belə əl elədim. Yaranmış qarşı durmada mülkü əhali arasında çoxsaylı itkilər ola bilərdi. Bu itkilərin qarşısını almaq üçün Bəhruz Mansurova mülkü əhalinin döyüş meydanlarından uzaqlaşdırılması əmri verilmişdi. Bu riskli bir işdir. İnsanları daşımaq, keçirtmək, aparmaq, gətirmək ölüm kimi bir şeydir. Kim gedər buna? Bəhruz birinci çıxmışdı. Hündür mərtəbəli binada insanları keçirtmək lazımdır ki, güllə borana düşüb ölməsinlər. Bəhruz onları keçirdirmiş oradan. Və elə bir məqam yaranıb ki, bir yaşlı bir adamı oradan keçirtmək lazım imiş. Üstdən də güllələr yağırmış. Bəhruz gedib onu keçirtmişdi oradan. Qayıdanda onu düz ürəyindən vurmuşdular. Bəhruz ona verilmiş əmri şərəflə yerinə yetirdi. Həyatı bahasına olsa belə. Uzandığı yerdə vurulandan sonra nəsə demək istəmişdi. Ancaq güllə yağışı altında onu çıxarda bilməmişdilər. Elə üzündəki təbəssümdən elə şəhid olmuşdu. Nişan mərasimi artıq başlamışdı. Evdə toy əhval ruhiyyəsi, hamı öz işində, hansə bəziyən kim, cirniyyat alan kim, gətirən kim, dizən kim. Hamı buradaydı, Bəhram və Bəhruzdan başqa. Yanvar istiqamətində biz də dayanmışdıq orada, təhlükəsizliyi təmin edirdik. Rasiya ilə məlumat verdilər ki, mən gəlim qazarmam.
gəldi, mənim bir komandirim var idi, familiyası Mayor Dəmirov idi. Dəmirov məni çağırdı kabinetinə. Yəni, sənə gələcəyin sahibi üçün, sən qürurlu olmalısın, şərəflə olmalısın filan. Mən kürəşirəm, mən nəsə eləmişəm, görəcək. Danışdı, danışdı. Bir sənə bir söz deyəcəm, möhkəm ol, axırıncı sözünü sənə deyirəm. Dedim, mənə dedi, Bəhruz şəhər. Biz gəldik Sumqayda və üzərində qırmızı lentlə bağlanmış iki dənə qoçu görəndə elə bir dünya başıma fırlandı. Mən fikirləşirəm, mən bunu anaya necə deyim, ataya necə deyim, mən artıq onları fikirləşirəm. Mən cürbəcə fikirlərim qarışır, mən özümü toparlamağa çalışıram. Bəhrim bizi heç nə demədi. Ancaq uşağın gözlərindən bilinirdi ki, ağlacalanın gözləri belə qorxu içindədir. Mən indi anama necə deyim, nişan aparmaq istədiyin adam həyatda yoxdur. Yəni, çox bir pis vəziyyətdə mən gəldim. Atasını çəkdi çölə, orada nəsə danışdılar, bizə dedi, Bəhruz yaralanıb. Bu adına çıxdılar. Maşında gedəndə atam soruşdu. Bəhruz şəhid olub. Tağım komandiri, leytinan, baş leytinan var idi. Səmədov dedi, bəli. Ailəmizin arzuları, nişan mərasimi, yaş mərasimi çəkildi. Qapıdan çıxmaq istəyəndə gördüm, bir dənə zəng gəldi. Onda əl telefonları yox idi, xoş zəng idi. Yaxınlaşdım, götürdüm trubkanı, gördüm, əmmə oğlu Qəhrəman müəllimdir. Davanşir, Bəhruz rəhmətə gedib, gətirirəm. Sumqayda gəlmə, qabağımıza gəl. Mən az qaldı huşumu itirəm. O qədər o söz mənə təsir elədi. Getdiyimiz kimi evdən o vaxt çıxmışdı. Yenə o vaxt gecə ilə qayıtdıq dana. Bəhruzun elə bir nişan aparıb qayıtmamız. Mən üçün elə bir əsrə bərabər gün kimi oldu. Mənim o bir günüm mən üçün bir əsr kimi gəldi keçdi. Qardaşımı oradan götürdüm mən. Öz qollarım arasında çıxartdım. Səhərəcən yol gəldi. Mən onu xatırlayıram ki, səhərəcən yağış yağdı. İnanın, həmin gün yer göy ağlayırdı. Gəldi Telavar kəndinə və biz Bəhruzu burada dəfn etdik. الشاهدين والشاكرين والحمد لله رب العالمين آمين يا رب العالمين
برحمتك يا أرحم الراحمين Dudakların sanki bir şey söylüyor Yine aynı sevda şarkında mısın? Yine aynı sevda şarkında mısın? Melekler bile sana özeniyor Cennette döşenmiş tahtında mısın? Cennette döşenmiş tahtında mısın? Qəhrəmancasına və ani qərar qəbul edərək, ölümün üzündə dik baxaraq, Bəhruzda gözlənilən bir şey etdi. Elə bir kursant görəndə, elə bilə saldat görəndə özümə gələ bilmirəm. Arzular çox idi, yəni çox arzular, fikirlər, hər şey bunu belə eləyəcəm, onu elə eləyəcəm, məktəbi qutaracaq, belə işləyəcəm, belə yaxşı olacaq hər şey, belə-belə. İndinin özündə də bir şəhər görəndə elə eyni cür yanıram onlar üçün, hamısın üçün. O illər yadımdan silinmir xatirələr. Elə bil, indi bu saat olub. Bəhruzla indi keçirdiyim günlər hamısı gəlir, ekran kimi gözümün qabağından gedir. Neynəmirlər, artıq Bəhruz yox. İndi də Bəhruzsuz keçirdiyimiz günlərdir. O bulaq, elə bil, o bəhə üçün bir xatirədir. Hər oradan keçəndə yanıram, baxıram. Çizgilərlə dolu əllər Şəhid oğlu şəhid, istəmə məndən məqbər, sənə ağuşunu açmış duruyor Peyğəmbər. Şəhidlərin məzarı Peyğəmbərin qucağındadır. Şəhadət ölümün ən yüksək mərhələsidir. Şəhidlər ölmürlər, diridirlər və Allah Taala tərəfindən ruzlənirlər. 1995-ci ilin aprel ayında şəhid kursantın adı əbədiləşdirilərək ona Azərbaycanın milli qəhrəmanı adı verilmiş. Sonra müvafiq sərəncamlarla onun adının əbədiləşdirilməsi üçün Telavaz kənd orta məktəbi şəhidin adına verilmiş. Bəhruz oxuduğu illərdə öz fəallığı ilə, ictimai işlərdə fəallığı ilə, dərnəklərdə fəallığı ilə daima sayılıb seçilən şagirdlərdən biri olubdur. Uşaqlar, Bəhruz Mansurov bizim milli qəhrəmanımızdır. Nəinki bizim kəndin, nəinki rayonun, bütövlükdə Azərbaycanın milli qəhrəmanıdır. Təhsil aldığı illərdə o öz fədakarlığı ilə, ictimai işlərdə fəallığı ilə sayılıb seçilən şagirdlərdən biri olub. Biz onunla fəxr edirik. Onun adına şəhərimizdə Bəhruz Mansurov adına küçə var. Küçədə onun büstü də var. Biz həmişə gedirik. Hərbi xidmətə, əsgərliyə çağırış yaşlı gənclərə yola salan zaman
biz onun ziyarətgahində gedib oluruq və orada da biz gəncləri o ruhda tərbiyə eləyirik ki, siz də gedin hərbidə xidmət eləməklə qəhrəmanlıq nümunəsi göstərin. Bura Yardım rayon Tarix Yaşınaslıq Muzeyi, hansı ki bu muzeydə Yardım rayonun ulu keçmişini, bu gününü, o cümlədən etnografiyasını, tarixini özündə ehtiva edir. Bu guşədə şəhidlərimizin ruhu tərpənir, bu guşədə şəhidlərimizin ruhu sevinir. Çünki onların həyat yolu gənclərimizə örnək göstərilir. Cəmicə 20 yaş yaşayan və müstəqil Azərbaycan yolunda qəhrəmanlıqla həlak olan bir igidin ömür yolu əlbəttə ki, gənclərimizə örnəkdir. Ömrü az oldu, amma şərəfli ömür sürdü. Hələ uşaqlıq illərində də, məktəb illərində də hamımızın sevimlisi idi, hamının onu başına andı sürdü. Bəhruz elə bir zirvəni fəth etdi ki, bu əbədi qalacaq. Bəhruz Mansurov 20 il qəhrəman kişinin oğlu kimi yaşasa da, 20 ildən artıqdır ki, özü qəhrəman kimi yaşayır. Bəhruza nöqtə qədər əgər mən vətənpərvərlik hissini aşılamışam, vətəni sevməyi aşılamışamsa, vətən uğrunda yeri gələndə canından keçməyi aşılamışamsa, mən özümü xoşbəxt sayıram. Bəhruz vətənimizin bütövlüyünü, tamlığını qorudu, sıxaqladı. Qəhrəmanlar sonradan yaranmırlar. Qəhrəmanlar doğulurlar. Bəhruz qəhrəman doğulmuşdu. Hamınızı alışdırıram bu işdə iştirak edəməz. Amma bunların heç biri mənim içimi söndürə bilmir. Bilirsiniz, bəzən sizin də biraz bicanəliyiniz var. Eləmiyorum, yada salın. Mən sizi bağrıma basıram, sizə çox sağ ol deyirəm, Bəhruzun da ölümünə mübarək deyirəm. Ruhumu gözyaşlarımla dağlama anam, dağlama. Daha yaram ağrımayır, bağlama anam. Bağlama. Yumulmuşam yumaq kimi, uyumuşam uşaq kimi, ələm dolu bulaq kimi, çağlama anam, çağlama. Həsrət odu sönən deyil, ölən ərən dinən deyil, gedən, geri dönən deyil. Ağlama anam, ağlama. Ağlama anam, ağlama. Kiçik qardaş Səbuhi də qəhrəman qardaşının yolunu davam etdirmək istəmiş. Bu məqsədlə Bakı Ali Ümumqoşun komandirlər məktəbinə daxil olmuşdu. Təəssüflər olsun ki, gənc ikən onun da həyatı faciəvi sonluqla bitmişdir. Əziz şəhidlərimizin valideynləri, siz evladlarınızı itirmişsiniz. Bundan böyük dərd ola bilməz. Ancaq siz əsl vətəndaş kimi bəyan etmişsiniz ki, vətən uğrunda biz hamımız şəhid olmağa hazırıq. Təki vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
da qısa ömrün uzun yolunun sonu. Qəhrəmanlar ölmür. Onlar xatirələrdə yaşayır. Bundan sonra da yaşayacaq. Bəlkə də yüzilliklər keçəcək. Azərbaycanın milli qəhrəmanı Bəhruz Qəhrəmanoğlu Mansurovun adı milyonların dilindən düşməyəcək. Cəsurluq mücəssəməsi kimi səslənəcək. Bu dağların, bu yerlərin farkı var. Bu ellərə Türk oğlu Türk sahibdir. Göktə Allah, yerdə ayəti Qur'an. Bu da bizə Rabbimizdən nasibdir. Bu tarihin hər anında mərtlik var. Bizə qarşı hər fitnəyə birlik var. Vətən üçün şəhid olmaq şərəfdir. Toprağına qan qarışmış bir türk var. Tarihin hər sayfasında mərtlik var. Bizə qarşı hər fitnəyə birlik var. Vətən üçün şəhid olmaq şərəfdir. Toprağına qan qarışmış bir türk var. Bunu duysun bütün dünya, yolumuzdan yoxdur dönüş. Şərəfli bir türk olmayı Rəbbim bizə nasib etmiş.